Rusiya ilə Ermənistan arasında ağır böhran yaranıb. Bunu Rusiyanın Kommersant nəşri yazıb. Nəşr bildirir ki, hazırda tərəflər bir-birinin ünvanına ittihamlar səsləndirirlər. Ermənistanın baş naziri Nikol Paşinyan İtaliya nəşrinə müsahibəsində deyir ki, Moskva ilə strateji ittifak kursu səhv olub. Onun arvadı Kiyevə gedir, Vladimir Zelenski ilə görüşür. İrəvan münaqişənin başlamasından bu yana ilk dəfə Kiyevə humanitar yardım edir. Nəhayət Ermənistan ABŞ-la birlikdə təlimlər keçirir. KTMT-dən isə yerinə başqalarını təyin etmədən öz nümayəndəsini geri çağırır deyə nəşr qeyd edib. Qəzet həmçinin regionda yeni hərbi əməliyyatların başlaması ehtimalının böyük olduğunu da vurğulayıb. Azərbaycan ordusunun hərbi texnikalarının üzərində əks olunan simvoldan bəhs edib. Yazının müəllifi iddia edir ki, Nikol Paşinyan sülhü gecikdirdiyinə görə Azərbaycan bütün münaqişəli məsələləri həll edə bilər. O cümlədən Naxçıvana Ermənistan ərazisindən dəhliz aça bilər. Bakı üçün vəziyyət heç vaxt olmadığı qədər əlverişlidir. Birincisi, 44 günlük müharibədə qüvvələr balansının Azərbaycanın tərəfində olduğunu göstərdi. İkincisi, Azərbaycan Türkiyənin dəstəyindən istifadə edir. Üçüncüsü, ermənilərin bu cür müttəfiqi yoxdur. Rusiya hətta köməyə gəlmək istəsə belə, Ukraynaya başı qarışıb, ikinci cəhbənin açılmasına icazə verə bilməz. Qərb isə hərbi planda vəziyyətə təsir göstərmək iqtidarında deyil. İqtisadi baxımdan isə Azərbaycanın neft qazından asılıdır. Buna görə də ABŞ və Avropa İttifaqının Azərbaycana sanksiyalar tətbiq edəcəyini təsəvvürə gətirmək çətindir. Dalana dirənən Nikol Paşinyan görünür artıq həmvətənlərinə gələcək məğlubiyyət və güzəştləri necə izah edəcəyi barədə düşünür. Yəqin ki, onun müdafiə xətti belə olacaq. Hər şeydə günahkar Moskvadır. O üçün əvvəlki kimi müttəfiqini taleyin ümidinə buraxıb deyə qeyd olunur. Kommersant yazır ki, Paşinyan özü və xalqı üçün dəhşətli hesab olunacaq 2020-ci il müharibəsindən əvvəl etdiyi səhvləri təkrarlayır. Əsas düşmənin Azərbaycanı təhrik etmək və nəzəri cəhətdən yeganə müdafiəçin ola biləcək Kremlin nümayişkərlərini şəkildə hədələmək yol verilməzdir.